Gürcüstanın Xarici İşlər Naziri Makka Bocorishvili ABŞ-da görüşlərini davam etdirir. O, Kaliforniya qubernatorunun müavini Eleni Kunalaki ilə görüşdə iki ölkə arasında əməkdaşlığın əsas istiqamətlərini müzakirə edib. Tərəflər orta dəhliz layihəsinə, həmçinin Gürcüstanın regional əlaqələndirici və nəqliyyat hub'ı kimi rolunu xüsusi diqqət yetiriblər. Görüşdə San Fransiskoda Gürcüstanın İnnovasiya Mərkəzinin açılmasının əhəmiyyəti də vurğulanıb. Bildirilir ki, bu təşəbbüs iki ölkə arasında texnologiya və innovasiya sahəsində əməkdaşlığın daha da genişlənməsinə töhfə verəcək. Görüşün sonunda tərəflər gələcək əməkdaşlıq perspektivlərini müzakirə edərək münasibətlərin daha da dərinləşdirilməsinə hazır olduqlarını təsdiqləyiblər. Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası Gürcüstanın işğal olunmuş bölgələrindən olan məcburi köçkünlər və qaçqınların statusu ilə bağlı qətnamə qəbul edib. Gürcüstanın təqdim etdiyi qətnaməni sessiyada 107 ölkə təsdiqləyib. Gürcüstanın BMT-dəki səfiri David Bakradi çıxışında bildirib ki, qətnamənin əsas məqsədi etnik təmizləmə nəticəsində evlərini tərk etməyə məcbur olmuş qaçqın və məcburi köçkünlərin ağır humanitar vəziyyətinə diqqət çəkməkdir. Xarici İşlər Naziri qətnaməni təsdiqləyən bütün ölkələrə təşəkkürünü ifadə edib. Tbilisi Davamlı İnkişaf Regional Forum çərçivəsində növbəti ikinci görüş bugün keçiriləcək. Bu il beynəlxalq tədbirin əsas mövzusu sosial-iqtisadi rifah naminə davamlı inkişafdır. Qlobal qeyri-sabitlik və artan təhlükəsizlik çağırışları fonunda forum ölkənin iqtisadi inkişafını müəyyən edən konkret məsələlərə həsr olunub. Tbilisi meriyasının təşkil etdiyi tədbirə 20 ölkədən 1000-ə yaxın qonaq, diplomat və ekspert qatılıb. Siyasi bəyanatlar, regional təhlükəsizlik və tranzit potensialının müzakirəsindən sonra İş tematik panellərdə davam etdiriləcək və təşkilatçılar fəal müzakirələr gözləyirlər. Ukrayna prezidenti Vladimir Zelenski Rusiya prezidenti Vladimir Putinə açıq məktub ünvanlayıb. Məktubda Zelenski Putinni müharibədən çıxmaqdan çəkinməməyə çağırıb. Müharibənin başa çatdırılması üçün konkret görüş tarixinin müəyyənləşdirilməsini təklif edib. O bildirib ki, Ukrayna danışıqlar dövründə tam atəşkəsə, hamının hamıya qarşı prinsipi ilə hərbi əsirlərin mübadiləsinə və müharibənin başa çatdırılması ilə bağlı birbaşa dialoqa hazırdır. Zelenskinin sözlərinə görə görüş İsveçrə, Türkiyə və ya Ərəb ölkələrindən birində keçirilə bilər. O, həmçinin prosesdə Avropa tərəfdaşları və ABŞ-ın iştirakının vacibliyini vurğulayıb. Ukrayna prezidenti qeyd edib ki, 5 illik geniş miqyaslı müharibədən sonra Rusiyanın hərbi deyil, diplomatik həll yolunu seçməsinin vaxtı çatıb. Əks halda Ukrayna beynəlxalq tərəfdaşlarının dəstəyi ilə mübarizəni davam etdirəcək. Rusiya-Ukrayna müharibəsi ilə bağlı aparılan danışıqlar prosesində Avropa İttifaqına Almaniya kansleri Friedrich Merz təmsil etməlidir. Bunu Çexiyanın baş naziri Andrey Babiš bildirib. O qeyd edib ki, müharibənin davam etməsi müsbət nəticə verməyəcək və onun fikrincə müharibənin başlamasına görə məsuliyyət Rusiya prezidenti Vladimir Putinin üzərinə düşür. Andrey Babiš həmçinin vurğulayıb ki, ABŞ prezidenti Donald Trump hazırda yaxın şərq məsələləri və Hörmüz boğazı ətrafındakı vəziyyətə diqqət yetirir. Buna görə də Friedrich Merz müəyyən formada diplomatik missiyaya rəhbərlik etməlidir. Hizbullah İsrail və Livan arasında yenilənmiş atəşkəs razılaşmasını rədd edib və danışıqları nəticəsiz və Livan üçün alçaldıcı adlandırıb. ABŞ Dövlət Departamentinin yaydığı açıqlamada bildirilir ki, razılaşmanın qüvvəyə minməsi Hizbullahın atəşi tam dayandırmasından asılıdır. Lakin təşkilatın liderinin sözlərinə görə atəşkəs və qüvvələrin Cənubi Livandan çıxarılmasını nəzərdə tutan saziş faktiki olaraq kapitulasiya xarakteri daşıyır və İsrailin məqsədlərinə xidmət edir.